Dəyərli müştərilərimiz, yeni bir evin çəkilişinə gəlmişik. Evimiz yerləşir Binə qəsəbəsində. Yola mərkəzə yaxın, Lion Plazanın tam yaxınlığında gördüyünüz kimi belə bir geniş bir həyəti var. 4 sotdan 5 sota yaxın həyəti. Jalüz qapılarına kimi qoyulub dostlar. Belə ağaclar əkilib. Gördüyünüz kimi burada maşın qarajı. Gözəl bax belə bir evdir. Həqiqətən gözəldir. Burada yay mətbəxi, gördüyünüz kimi oturmağa yer düzəldilib. Burada bir otağı, belə gözəl bir evdir, həqiqətən gözəldir. Dörd bir yanına keçməyə yol saxlanılıb. Gördüyünüz kimi dörd bir yanına yol saxlanılıb evin. Səlik, daxil olaq evin içi ilə sizi tanış eləyəcəm dostlar. Belə geniş bir ev, geniş ev istəyənlər. Girişdə istipoldur. Burada evimizin xudmani mətbəxi. Burada qonaq otağı, gördüyünüz kimi birinci mərtəbə hamısı istipoldan ibarətdir. Qalxaq ikinci mərtəbə ilə sizi tanış eləyəcəm. İkinci mərtəbədə burada sanitar sanuzel qovşağı yerləşdirilib. Burada bir yataq otağı. Bu ikinci bir yataq otağı dostlar. Burada üçüncü bir mətbəx də eləyə bilərsiniz. Gördüyünüz kimi. Buradan da balkona çıxışı. Gördüyünüz kimi burada balkonu qəşəng, səliqəli. Bu da birinci mərtəbədə sanitar sanuzel qovşağı. Dostlar, bu gözəl evin qiyməti 90 min manat. 90 min. Gördüyünüz kimi 90 min manat.